Qudr Həsənquliyev. Qudr Həsənquliyev. Fazıl Qəzənfəroğlunun 10-15 sifəti var. Sənin sifətin də yoxdur. Simansızsan, siman da yoxdur. O sən deyirdin ki, konstitusiyaya görə bizdə belə bir şey yoxdur ki, özgə ölkənin vətəndaşı, özgə ölkənin ordusu gəlsin, girsin bizim ölkəyə. Sən konstitusiyanı göndərdin. O zaman idi ki, Türk ordusu Azərbaycana gəl ha gəldiydi. Deməli, sənə dedilər ki, sən bunu denə, sənə dedin ki, bizim konstitusiyamızda yoxdur ki, özgə ölkənin ordusu gəlsin Azərbaycana. Amma Rus ordusu gələndə sən yadına çıxdı konstitusiya. Niyə? Onu da deyirdin də. Belə konstitusiyadan başını çıxırsa sənin. Niyə demədin? Rus ordusu gəlib torpağı işğal edib, sən deyirsən ki, yox bizim konstitusiyamızda belə şey yoxdur, yox Türk qoşunu gələndə. Amma Rus ordusu gələndə sən dilini qorursan içəri. Sonra deyirsən ki, İsfəndiyar Vahabzadə deyirdi ki, atam sağ olsaydı Qeybjirnovskini döyüb qayıdardı. Sən də get. Mən gedərdim sadəcə olaraq bir də qaldı 50 ildən sonraya. Amma sən gedə bilərsən, sən çatsa kişiliyin, ged onu döy gəl. Mən döyən əlim var. Döyə döyə gəlmişəm. Mənim döyən əlim var. İndi sən göstər kişiliyi. Mən bilməzdim ki, onun bu qədər qohum qardaşı varmış Jirinovskinin.